Avtomobili dövlət qeydiyyat nişanı yararsız olan sürücülərə xəbərdarlıq edilib. Törədilə biləcək hər hansı bir inzibati xəta zamanı xüsusi texniki vasitələr nömrəni dəqiq qeydə almaqda çətinlik çəkir və yaxud elektron protokol başqa bir şəxsə tərtib olunur. Belə faktların qarşısını almaq məqsədi ilə Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə xəbərdarlıq edib. İdarənin əməkdaşı Elvin Hacıyev deyib ki, sürücülər nəqliyyat vasitələrinin nömrə nişanına mütəmadi olaraq nəzarət etməlidirlər. Adətən avtomobilin dövlət qeydiyyat nişanında hərf, rəqəm və bayrağın zədələnməsi avtoyuma məntəqələrində şırnaqlı suyun yaxından vurulması zamanı olur. Əgər nömrə nişanları normada nəzərdə tutulan standartların tələblərinə cavab verməsə, nəqliyyat vasitələrinin istismarının qadağan edilməsinə səbəb olan nasazlıq olduğuna görə həmin nəqliyyat vasitələri yol hərəkətindən kənarlaşdırılır. Yəni polisin ixtiyarı var ki, həmin nəqliyyat vasitəsini saxlasın və onların istismarını qadağan etsin. Qeyd edək ki, sürücü avtomobilin qeydiyyat nişanında nasazlıq aşkar etdikdə ərazi üzrə qeydiyyat imtahan mərkəzlərinə yaxınlaşıb cütünə 50 manat ödəməklə yenisini ala bilər.